Lyonda Türk Exposudur, Türk sərgisidir və 3 gün davam edir. Bugün ikinci günüdür. Gəlmişik. Bütün Türk məhsulları, Türk yeməkləri, hər şey Türkiyəyə aiddir və demək olar ki, ziyarətçilərin 90%-i da türkdür. Burada Cedric Gralle desertləri var. Maraqlı gəlir. Alıb sınayıb, sonra da orijinal Cedric Gralle'ni sınayanda müqayisə etmək olar. Burada belə cəzvələr var. Termoslar. Termoslar maraqlı ola bilər. Belə maraqlı stakanlar var. Aldım. Belə armudlu stakanları da var. Qəşəngdir. Qiymətləri də gördüyünüz kimi çox uyğundur. Belə xalat dəstləri var 50 avroya. Sonra, yəni qiymətləri Avropaya görə çox uyğundur. Belə 20 avroya pastellər. Çox qəşəngdir. Burada darçın, mərcimək, belə pul biber, sumaq. Bu sarı kökün bu variantıdır. Çox xeyirli, faydalıdır. Əslində bəlkə bundan da aldım, baxaram. Belə sirkələr var. Bu Sleepy məhsulları, nəhayət. Görək neçəyədir burada. Burada belə lokumlar var, fərqli qarışıq. Belə çərəzlər. Ali. Buyurun. Qəşəng belə qəhvə fincanları var. Belə maraqlıları da var, incələri də var, qəşəngdilər. Bu donatlılar. Belə Türk çaynikləri. Türk dediyim, yəni bizim də istifadə etməyə öyrəşdiyimiz tip çayniklər. Narlı boşqablar qəşəng göstərir. Belə qablar var. Çox qəşəngdir. Bakallar. Bu armudlu stakanlar çox qəşəngdir. Neçədir? 10 avro. Yəni doğrudan qiymətləri uyğundur çox. Baxın, burada bizim idə var. Belə fərqli çərəzlər var, maraqlı. Baxın, burada ədviyyatlardır. Fərqli. Qoxusu qalxıb bütün. Isot da var. Çörək otu. Reyhan. Hər şey. Qiymətləri yazmayıb amma. Belə musiqi alətləri satılan yerdir. Sazlar falan. Maraqlıdır. Burada təsbihlər satılır. Paxlavalara baxın. Bəh. Bu nəsə təzə söhbətli, görməmişdim daha öncə. Böyük. Rəvani falan da var. Elə havuç dilimi var. Künəfə var və belə qarışıq verirlər. Çox dadlı göstərir. Bəh. O tərəfdə də şəkərparələr. Burada nə düzəldirlər? Pişmaniyə düzəldirlər yəqin. Orada da satırlar pişmaniyə. Bravo. İnsanlar həddindən artıq çoxdur. Burada çiğ köftə satırlar və şalqamla. Yoldaşım neçə vaxtı kokoreç istəyirdi. Burada kokoreç də satan yer var. Və bura maraqlıdır. Ümumi hissədir. Orada rəqslər filan da olur. Gəlin baxaq. Turka kola da satırlar burada. Yapraq kavurma. Maraqlı görsənir. Bu balıq ekmek. Balık ekmek de dadlı olur.
Burada yemək hissəsidir. Belə başa düşürəm. Ətrafda dadlı yeməklər var. Hatay zurna dürüm. Bakıda son zamanlar məşhur olan uzun dürümlərdir. Belə sacın içində lavaşını bişirirlər. Çox maraqlıdır. Orada da bozo gəlir. Bozo gəlir bugün, ha. Deyəsən. Hə, bugün bozo gəlir, baxın. Orada yığışıb millət bozonu qarşılayır. Heç ora giriləsi deyil indi. Burada ayran filan satırlar. Bu maraqlı yerdir. Baxın, burada çəhrayı belə hissədir. Şirniyyat dükkanı olmalıdır. Gözün göstərim vitrinini. Burada da Cedric Krale desertləri satırlar və mən buradan alacağım. Mən artıq bilirəm nələr alacağım. Sizcə mən hansıları seçəcəm? Burada poğaça, katmer satırlar. Baxın, həm belə klasik katmer var, həm də belə simit katmer. Və burada da poğaçalardır. Çox dadlı görsənir. Adam bilmir, indi acanda nə yiyəcək? Bu da bamiye. Burada belə zeytunlar var, qəşəng. Burada da belə pendirlər var, fərqli-fərqli. Baxın, fərqli kaşar, nə bilim bu. Bunlar çeçil peyniri. Amma dadlı olur bu çeçil. Belə motal tulum peynirləri də var. Qiymətləri isə kifayət qədər yüksəkdir də. Nə bilim, bəlkə də normalda belə olur. Yəni belə balaca bu 30 neçə manata düşür. 17 euro. Belə maraqlı şeylər var. Mən alça axtarır gözüm, tapa bilmirəm hələ ki. Tahin dünyası. Tahinimiz qutarıb almaq olar əslində. Belə qoz falan da var. Acılı əzmədir bu, türklərin acılı əzməsi, dadlı olur. Enginar sirkəsi. Belə pətək ballar var. Hətta dadımlıq bal da qoyublar. Belə satırlar. Və bu da zeytun yağıdır, səfi. Hə, zeytun yağıdır. Qiymətini bilmirəm. Soruşam. Burada da belə sucuklar var. Qiyməti maraqlı olardı, soruşum. Amma almayacağım şeyin qiymətini soruşmağa da utanıram, düzündeyim. Çünki mən pətək balı sevmirəm. Amma sevənləri var, bilirəm. Bu nəsə təmizlik məhsulları satır. Ki, bilmirəm, yaxşıdır, pisdir. Amma belə acelli stendi var, brend olaraq. Belə sabundan güllər ya da şamdır, bilmirəm. Bu da kəndi aləmi. Yaxınlaşanda stendlərə kimsə yaxınlaşır. Mənim də yox demək qabiliyyətim çox zəifdir. Ona görə çalışıram çox yaxınlaşmayayım. Əgər nəsə həqiqətən maraqlandırırsa yaxınlaşıram. Çünki yaxınlaşırlar, başlayırlar izah eləməyə filan. Mən də sonra almayıb gedəndə pis oluram, amma hər şeyi də almaq istəmirəm. Təcrid eləmək istəmirəm. Ona görə hər stendə yaxınlaşa bilmirəm, amma belə maraqlı stendlər var. Baxın, bunlar nə gözəldir. Çox qəşəngdir. Burada nədir? Burada limonad hazırlayırlar, smuzi deyəsən. Gəlin baxaq. Elə insanlar oturub burada, burada içkilər alıb içə bilər. Burada da nədir? Limonadlar hazırlayır, çay, qəhvə. Su da satırlar. Maraqlıdır. Belə qəşəng qablar var burada. Sos qabları filan, qiymətini görürsünüz. Bu da qəşəngdir, baxın. Nəlbəki stakan. 12 avro 6 dənəsi.
Yaxşıdır. Əladır hətta deyərdim. Karacan belə armudlu stakanları var. Alardım ama armudlu stakan bizdə evdə var. Ama çox gözəldir. Biraz balacadır ama gözəldir. Belə sunumluq da var. Qiyməti 20 avro bahadır mənə görə. Bunlar da çox qəşəngdir, sousluqlar. Keks qabı. Bu da armudlu stakanlar. Bunu bayaq göstərdim deyəsən sizə. Çox qəşəngdir. Karacan 70 avroya endirimlə belə dəstləri var. Mənə görə ən qəşəngi belədir, sadə. 150 avroya, elə deyim, sadə olmağına baxmayaraq bahadır. Baxın, belə şüşə kofe stakanıdır. Cəmi 5 avroya. Çox əladır. Buranı da belə çarşı kimi eləyiblər. Maraqlı vibe var. Lokumcu. Lokumcu da, hə, lokmacı yox, lokumcu. Burada nədirsə, qoxudan yanından keçmək olmur, nəsə çox kəskin qoxular gəlir. Yəni, pis yox, burası kəskin. Yəni, parfümdür, deyəsən təbii parfümlərdir. Çox kəskin ətirləri var. Burada katmer düzəldirlər. Ama fıstığını az töktü ha. Öz aramızda. Kaymağı gösterir. Biraz kaymağı çok olsa daha yaxşı olardı. Burada belə midye dolma da var. Bunun da dadına bakacağım ben. Burada yemək seçimləri çoxdur. Zurna döner yemək istirdim. Hatay usulü. Özləri bişirirlər belə. Lavaşlarını təndirdə bayaq göstərmişdim. Amma qismət deyil. Həddindən artıq çox növbə var. Məndə o səbir yoxdur yeməyə görə saatlarla gözləyim. Gedək görək başqa nə tapırıq. Gəldik balıq ekmək yeməyə. Qismət buymuş. Eminönü balıq ekmək. Görək necədir dadı. Bu belə balıq ekmək. Bu kokoreç. Bu şalgam. Bu da midye dolması. Ayşen de standart chips yiyir. Midye dolması görə İlknur bəyənəcək mi? Sen yemişsən açarsa İlknur midye dolması. Tatlıdır. Acıdır. Normalde mən balıq xoşlamıram, amma niyəsə türklərin balıq ekməyini çox xoşlayıram. Bu da əladır. Balığından tam gəlmir. Teşekkür. Əladır dadı. Çox təzədir. Heç bir 9. Geldik paklava almağa. Balaca kutu 15 avro, böyük kutu 25 avro. Biz balaca kutu alacağıq.
Bunlardan dəqiq götürəcəm. Çox tatlıdır. Bir görə başqa nə götürürük. Bu növlərindən seçdim. Və bu qutu 15 avroya başa gəldi. Ayselə qarpız aldıq. Belə İlknurdan Dubayski şokolad çiyələklə istədi. Necədir İlknur, dadına bax. Viyanada yediyin yaxşıydı bu. Yoxsa Bakıda yedin? Qəşəngdir. Aysel sağlam qida tərəfdarıdır. Bütün paltarın da yedi Aysel, paltarın da yedi. Burada qara zirə yağı çəkirlər. Baxın, buradan belə tökürlər. Yağ elə gözünüzün qabağında çəkilir. Bu da jülüqüdür. Görürsünüz, nə qəşəngdir. Bunlardan da aldıq. Təşəkkür ederim, sağ olun. Burada belə mirzələr var. Daha doğrusu güşədir. Adları istəsəniz belə gözəl Osmanlı tərzi yazır. Həm də belə məsəl üçün Elhamdülillah, Allah Əkbər, Subhanallah və s. yazıları da hazır tablo şəklində ala bilərsiniz. Və ya adları və ya istədiyiniz yazını belə gözəl şəkildə yazırlar. Biz də adlarımızı yazdırdıq. Aldıqlarımız bu 3 növünü aldıq. Bunu da videoya əlavə eləmək istədim. Amma dadımı ayrıca videoda olacaq.